Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi tərəfindən işğaldan azad edilən Füzuli şəhərində ilk dəfə olaraq əmək yarmarkası keçirilib. Mirzə Uluqbəy adına bir saylı tam orta məktəbdə keçirilən aktiv məşğulluq tədbiri şəhərə köçürülən sakinlər üçün təşkil edilib. Yarmarkaya qatılan sakinlərə vakansiyalar, iş öhdəlikləri haqqında məlumat verilib. Müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib. Uyğun namizədlərin qeydiyyatı aparılıb. Yarmarkada 200-ə yaxın vakansiyayla 20 müəssisə iştirak edir. Bundan əlavə Füzuli şəhərinə köçürülmüş sakinlər içərisində indiyə qədər 73 nəfər işlə təmin olunmuşdur. 20 nəfər özünü məşğulluq proqramına cəlb olunmuşdur. 150-yə yaxın vətəndaşın məşğulluq tədbirləri cəlb olması üçün proseslər davam edir. Tibbi ərazi bölmələri idarə etmə birliyinin tərkibində Füzuli rayon mərkəzi xəstəxanası olaraq Füzuli şəhərində keçirilən əmək yarmarkasında iştirak edirik. Əmək yarmarkasında tibb qardaşı, tibb bacısı, müxtəlif ixtisaslar üzrə həkim vakansiyaları elan etmişik. 16-ya yaxın müraciətimiz var. Uyğun namizədlərlə əlaqə yaradıb əməkdaşlıq edəcəyik. Daha çox maraqlandılar, sual sorulmaqla. E-mailləri aldım. İndi qaydandan sonra CV-ləri göndərmək başlayacağım ki, əlaqə saxlasın. Mənim əlimdən povruq gəlir. Mən povruq olmaq istəyirəm. Mən yaxınlaşdım, bizi qeydiyyata aldılar. İnşallah bizi çağırarlar. Daha sonra yarmarkada iştirak edən işə götürənlərlə azad edilən ərazilərdə görülən işlər və birgə əməkdaşlıq məsələlərinin müzakirəsinə dair görüş keçirilib. Qeyd edək ki, bu tip yarmarkaların bundan sonra da digər azad edilən ərazilərdə də təşkil olunması planlaşdırılır.